Salam, xoş gördük. Dedilər, zühur vaxtıdır, mən də qələmimi götürüb gəldim. Mənim qələmimin iki başı var. Bir başı qılıncdır, digər başı qalxan. Əsas odur ki, başı var. Bugün üstündə kafa gəzdirib başı olmayanlardan danışacağım. İndi başıboş adamların buraxdığı quşlara bir cavab verməyin əsas zamanıdır. Odur ki, keçin əsas duruşa. İndi sığortası olmayan maşınları belə almırlar, amma bu qədər alınan jurnalist hardandı bilmirəm. Heç nədən sığortalanmamısınız. Heç olmasa kasko elətdirin. Həyatda da fələyin işini bilmək olmur. Olmadı elə, oldu belə. Qırağını sürtdünüz, onda necə olacaq? Zatən altını vurmuşsunuz. Köhnə 06 kimi xoddan ala bilmirsiniz. Gərək elə kimsə arxadan tələyə alışmışsınız axı. Arxalı köpək qurt basar. Xoddananda da aləmi tüstünüz bürüyür. Keçən verilişimdə Araz Əlzadədən bəhs elədim. Dedim, bəlkə özünə bir əl gəzdirər. İndi görürəm ki, bu adam Rəsulzadədən danışıb və deyib ki, Rəsulzadə nə edib ki, ona heykəl qoyulsun? Ay xətəkər, axı sən öz vətəninin müstəqilliyinə qarşı çıxmaqdan başqa neynəmsən ki, səni deputat qoyublar? Heç seçilməm səndə. Deyəsən, qabağa getmək üçün Rəsulzadəyə daş atmaq lazımdır. Elə götürək, Gəncənin deputatı, həmin o cavan oğlanı, Naqifi deyirəm. Yadınızdadırsa, o da Maladoy vaxtlarında Məhəmməd Əmin Rəsulzadəyə dil uzatmışdı. İndi Avropa Şurasında bizi təmsil eləməyə göndəriblər. Öz tarixini bilməyən adam Azərbaycanı necə təmsil edəcək axı? Bəsdir oturdunuz başında bu millətin. Topunuz birinizə dəyir. Əlidən mükafat alanların mənə bir söz deməyə haqqı yoxdur. Bura qədər gəldik. Xeyri yoxdur. Hədəf alınmağımızı nəyə borcluyuq? Deyə bilərsinizmi? Hamınız həvəssizsiniz baltalamağa. Bizim yolumuz uzaqda ola bilər. Dönməsək də, elə varmasaq da. Bizim yolumuz fərqlidir. Əsas odur ki, bizim yolumuz var. 10 yaşında çörək uğurladığına görə həbs edilən uşağın olduğu ölkədə mənə ədalətdən danışmayın. Toyuqların canına bit-birə düşəndə küldə eşələnməyə məsləhət görürlər. İndi sizin də canınıza bit-birə düşüb. Kirli, hisli, paslı keçmişinizdə eşələnin. Xalqına heç bir xeyri dəyməyən deputatlar Milli Məclisdə yatır. Sözün hər mənasında. Bir topa ahıl adamı yığıblar ora. Kimi savada hara qədər çatırsa, ora qədər danışır. Hələ ki, sözlə oynayıram. Ciddi yazsam hər cümləmi nəfəsinizi kəsəcək, özünüz də yaxşı bilirsiniz. İndi yaxşı bildik. Müasir jurnalistikanı ölkəyə sən tanıtdın. Amma nə ilə? Özün də yaxşı bilirsən, nəyə işarə edirəm? Məni danışdırmayın. Çünki danışsam, faktlarınız bir verilişə sığmayacaq, ancaq silsilə verilişlər çəkə bilərəm axı. Atdığınız hər daşı yığıram. Sonda o daşlardan böyük turanı quracaq.